Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-69-92 həkimin əlaqə nömrəsidir. Böyrək daşlarının əməliyyatını tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə Baku City Hospitalda icra edə bilərsiniz. Biz isə keçidək xəbərlərimizə. Ölkəmizdə mövcud olan bir çox təcili tibbi yardım mərkəzləri bir nöqtədə birləşdirilir. Səbəb nədir və bu bizim səhiyyə sisteminə necə bir töhfə verəcək sualının cavabı da növbəti sujetdə. İyunun 1-dən etibarən Sumqayıt Şəhər Təcili Yardım Stansiyası da daxil olmaqla, ölkə üzrə bütün təcili yardım stansiyaları Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə birləşdiriləcək. Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin Müşahidə Şurasının qərarına əsasən Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyası, 113 Təcili Təxirə Salınmaz Tibbi Yardım Stansiyası və Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasının avtobazasının fəaliyyəti optimallaşdırılaraq bu mərkəzdə birləşdirilib. Qeyd olunub ki, Respublika Təcili Tibbi və Təxirə Salınmaz Yardım Mərkəzinin yaradılmasında məqsəd xidmət keyfiyyətinin beynəlxalq səviyyəyə yüksəldilməsi, təcili və təxirə salınmaz tibbi yardım xidməti göstərən əməkdaşların bilik və bacarıqlarının eyni dərəcədə artırılması, vahid standartlar əsasında iş prinsipinin eləcə də təcili və təxirə salınmaz tibbi yardım xidmətlərinin vahid pəncərə sistemi şəklində qurulmasıdır. Xatırladaq ki, təcili və təxirə salınmaz tibbi yardım mərkəzi 2023-cü ildə yaradılıb. Mərkəzin direktoru Mirələm Cəlalovdur. Heç birimiz qəzadan, bəladan və yaralardan sığortalanmamışıq. Növbəti xəbərimizdə ev şəraitində yaralandığınız zaman nələrdən istifadə etməlisiniz sualının cavabını vermişik. Orta dərəcədə şiddətli açıq yaralar üçün ən təhlükəsiz və ən təsirli reseptsiz antiseptiklərə yod, biguandinlər və peroksidlər daxildir. Antiseptiklər zərərli bakteriyaların, virusların və ya göbələklərin böyüməsini azaltmaq üçün dəri və ya yaralara tətbiq olunan kimyəvi məhlullardır. Ümumi reseptsiz antiseptik növlərinə izopropil kimi spirtlər, xlorgeksidin kimi biguandinlər, yod, peroksidlər, halogenləşdirilmiş fenollara aiddir. Ümumiyyətlə, yüngül halları antibakterial sabun və su ilə təmizləmək olar, amma daha ağır açıq yaralara tibbi yardım tələb olunur. Arıqlamaq üçün olan xüsusi dərmanlar haqqında eşitmişsiniz. Yəqin ki, həm dərmanlar, həm də inyeksiyaların, yəni iynələrin mövcudluğundan xəbəriniz var. Dünyada bu iynələrin bir çox xəstəliklər yaratdığı ilə bağlı xəbərlərin fonunda başqa bir yeni bir xəbər də yayılıb və viral olub deyilənə görə, bu arıqlama iynələri infarkt riskini azaldır. Baxaq görək nəyə görə. Dərman istehsalçısı tərəfindən maliyyəşdirilən bir araşdırmaya əsasən piylənmə əleyhinə peyvəndlər insanlarda çəki itirməsələr belə infarkt və insult riskini azaldır. Təhqiqatçılar təklif olunan Vegovi və Ozempik markalar altında reseptlə satılan semaglutiti aşkar edib. Onlar həftəlik peyvəndlərin milyonlarla insanın ürək-damar sağlamlığına fayda verə biləcəyini də söyləyib. İşə rəhbərlik edən professor John Dinfield semaglutidin qan şəkərinə, qan təzyiqinə, həmçinin ürək əzələsinə və qan damarlarına birbaşa təsir göstərə biləcəyini söyləyib. London Universitet Kollecinin 41 ölkədən 44 yaşdan yuxarı 17604 nəfərin iştirakı ilə apardığı araşdırma artıq ürəyə faydalı olduğunu göstərib. Alimlər nəhayət aşkar edib ki, bu xəstəlikdən əziyyət çəkən bir çox insana fayda verəcək dərmanlar sinifi var. Bu, kardiologiya praktikasını dəyişdirən böyük bir irəliləyişdir. Bir çox insanların əhvalı uzun müddət düzəlmədikdə artıq psixoloqa müraciət eləmək məcburiyyətində qalırlar. Lakin indi sizə təqdim edəcəyim xəbərdən sonra keyfiniz uzun müddət pozulubsa və heç cür özünüzə gələ bilmirsinizsə, depressiya, apatiya kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, birinci bağırsaq həkiminə gedəcəksiniz. Nəyə görə? Sən demə, əhvalımıza cavab olan bütün lazımlı hüceyrələr məhz bağırsaqda istehsal olunur, ifraz olunur. Baxaq görək, bu nə yenilikdir?
Qəbizlik olan insan bir neçə səbəbdən bədbəxt olur. Həm bağırsaqları təmizlənmədiyi, həm də serotonin sintezinin dayandığı üçün. Bu sözləri rusiyalı həkim mütəxəssis Ruslan Maskutov deyib. Həkim əlavə edib ki, xoşbəxtlik hormonu olan serotonin bağırsaqlarımızda istehsal olunur. Həkim məsələ ilə bağlı öz təcrübəsini də bölüşüb. O deyib ki, baş ağrısı, apatiya, depressiya və həyata qarşı marağı olmayan bir pasiyenti uzun müddət nevroloq müalicəsi alsa da heç bir irəliləyiş nəzərə çarpmayıb. Həkim Maskutova müraciət etdi. Mədə bağırsaq traktında problem aşkarlanıb. Qəbizlik müalicəsindən sonra xəstənin baş ağrıları keçib və tədricən depressiv vəziyyəti, daimi kədər hissi də aradan qalxıb. Xanım o qədər gözəlləşib və cavanlaşmışdı ki, bir neçə həftə sonra o təkrar müayinəyə gələndə tanımadım, deyə həkim fikrini tamamlayıb. Dünya yeni bir pandemiyaya hazırlaşır və Ümumdünya Səhiyyə Təşkilatları mayın 27-si bütün dövlət başçıları ilə birlikdə toplanacaq. Amma buna qədər Amerikadan bir xəbər gəldi ki, bəs çirkli sularda yenidən quş qripi aşkar olunub. Həmin o X virusu görəsən quş qripi ola bilərmi? Sujetə baxaq. Çirkab sularında rəngli H5N1 virusu, yəni quş qripinin hissəcikləri tapılıb. Texasda aparılan monitorinqdən öncə inək fermalarından alınan südün tərkibində də quş qripi aşkarlanıb. Bundan sonra ərazidə keçirilən bir sıra monitorinq tədbirləri zamanı istifadə edilmiş suların tərkibində də bu virusa rast gəlinib. Əgər olsa adlı layihə çərçivəsində Texas Universitetinin professoru Blake Hansen və onun araşdırma qrupu ərazidə müxtəlif növ su hövzələrinin tədqiqatını aparıb. Quş qripi dünyada milyonlarla heyvanın və çox sayda insanın həyatına son verib. Virusoloqlar daim bu infeksiyanın növbəti pandemiyasının təşvişi içərisində olub. UT Health Houston İnfeksiyon Xəstəlikləri Araşdırma Mərkəzinin tədqiqatı nəticəsində Amerikanın Kənd Təsərrüfat Nazirliyi malqara südündə quş qripi aşkarlandığını da bəyan edib. Qurumun molekulyar virusoloqu Anthony Maresso tədqiqatları sadəcə bilinən infeksiyaların deyil, həm də yeni nəsil avadanlıqlar sayəsində mənşəyi naməlum olanların da kompleksli şəkildə araşdırmasını aparmağa imkan verdiyini bildirib. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov iddia edir ki, masturbasiya kişilərin sağlamlığı üçün ziyandır, amma etiraf edir ki, xeyirli tərəfləri də var. Baxaq görək, nə ilə əlaqələndirir. Masturbasiyanın xeyri və ziyanları açıqlanıb. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov bu barədə sağlamolun.az saytına danışıb. Əksərən masturbasiya ilə partnyoru olmayan subay kişilər məşğul olur. Cinsi münasibəti olmayan insanların həftədə 2-3 dəfə masturbasiya etməyi patoloji bir hal deyil, amma bəzən buna aludə olan insanlar normal cinsi əlaqəyə girməyi istəmir. Bəzi hallarda evli bəylər də bunu edir. Normal cinsi əlaqədən həz almaq əvəzinə masturbasiyanı seçir. Bu normal hal deyil, deyə həkim bildirib. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov masturbasiya ilə məşğul olan insanların üzləşəcəyi fəsadlardan da bəhs edib. Əgər kişilər aludə olarsa, normal cinsi əlaqədən yayına bilərlər. Bununla məşğul olan zaman partnyor olmadığı üçün insan daha çox orqazma çatır və bu erkən boşalma hallarına gətirib çıxarır. Həkim vurğulayıb ki, masturbasiyanın xeyirli tərəfləri də var. Bəzi erkən boşalan xəstələrdə masturbasiya məsləhət görülür, hansı ki, bu texnikadan istifadə zamanı normal cinsi münasibətdə erkən boşalmanın qarşısı alınır, deyə həkim bildirib. İlkin olaraq onu qeyd edək ki, masturbasiya ziyanlı deyil. Əgər aludə deyilsinizsə, həftədə 2-3 dəfə məşğul ola bilərsiniz, deyə həkim fikrini tamamlayıb. Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Daha çox xəbər oxumaq üçün isə sağlamolun.az saytına daxil olun. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.